Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistan ordusunun Azərbaycanla sərhəddə törətdiyi təxribat nəticəsində həlak olan Məhərrəmov Elnur Nərbala oğlu son mənzilə yola salınıb. Axşam az xəbər verir ki, şəhid hərbiçimiz Göyçay rayonunda dəfin edilib. Qeyd edək ki, əskər Elnur Məhərrəmov 2001-ci il təvəllüdlü olub. Allah rəhmət eləsin.